Sentyabrın 12 və 13-ü tarixlərində düşmən təxribatının qarşısını alarkən Laçın rayonunda şəhadətə ucalan igid oğullarımızdan biri də Biləsuvarlı 19 yaşlı şəhid Zöhrab Kərimovdur. Əməkdaşlarımız Zöhrabın şəhadətinin 7-ci günü ailəsi ilə görüşüb, məzarını ziyarət ediblər. Düşmən təxribatının qarşısını dəf edərkən qəhrəmancasına şəhid olan oğullarımızdan biri də bugün şəhadətinin 7-ci günü anılan 19 yaşlı şəhid Zöhrab Kərimovdur. Vətənin qeyrətli oğlu Zöhrab Kərimov 2003-cü ildə Biləsuvarda anadan olub. Sentyabrın 12-si və 13 tarixlərində Laçın istiqamətində baş verən döyüşlərdə Zöhrab da şəhidlik zirvəsini fəth edir. O zirvə indi tək oğul sahibi olan Azad atanın fəxarət yeridir. O uşaqcan əlində bir balaca bayraq olur demiş. Valideyində nəsə hər vaxt evdə fikirləşim, deyirdim ki, qorxuram da nəsə belə. Adam dilinə gətmir axı, övladdır deyirsən şəhid olur. Belə bir sözü demirdir. Ancaq o mənə o balaca bayrağı alıb yaşıyla mənə böyücün təhvili verdi, şəhadəti ilə. Mən də ondan qürur hissi duyuram, fəxr edirəm. Zöhrabın mübarək məzarını ziyarət edən komandirləri də onu 6 ayın əsgəri kimi deyil, qorxmaz hərbiçi xarakterinə malik bir gənc kimi tanıdıqlarını deyir. Həmin gecə onun rəşadətindən bəhs etdikcə fəxarət hissləri keçirməmək mümkün deyildi. Mən öz Kərimov Azad Zöhrab oğlu. Onu da atamın adını qoymuşdum Zöhrab. Atamın adını daşıyırdı, atamın adını daha da yüksələrə qaldırdı vətəni ilə bircə. Bir günləri komandirlər də gəlib, onun qəbir üstü ziyarətə. Mənim daha da ürəyim böyüdü, elə bir darıxmadım, həqiqətən bir gün darıxmadım. Yəni şəxsən komandirlərini gördüm mən. Komandirləri daha da mənə qürur hissi yaşatdı. Həməşə baba bizə gələndə, qardaşım uşaqlarına onlar tayitmiş idi. Həməşə onlar deyirdim, balam, böyüyəndə siz Qarabağa gedəcəksiniz, deyirdim, baba, birinci Zöhrab çıxırdı Qabağa. Zarafat mən deyirdim, deyirdim, baba, belə-belə, deyirdim, baba, birinci mən gedəcəm. Elə bir öz arzusuymuş, vətəni qorumaq və millət qorumaq, torpağımızı qorumaq. Onda arzuydu, o anadan gəlmə deyirlər ki, plankəs qəhrəmandır, o anadan gələn qəhrəman idi elə o. Mən bütün şəhidlərə rəhmət arzulayıram. Bəli, görünür, vətən sevgisi. Biləsuvarda dünyaya göz asan 19 yaşlı şəhid Zöhrab Kərimov da vaxtından tez böyüdüb düşmən önündə əyilməyən əsl kişi etmişdi. Elə bunun nəticəsidir ki, Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun açdığı qəhrəmanlıq cığırını özünə şərəfli yol seçən Zöhrab son anda dostuna göndərdiyi səs yazısında da halallaşmağı unutmur və əsl kişi kimi şəhid olacağını dilə gətirir. Sonda müqəddəs şəhadəti ilə hər kəsin müqəddəs yerinə çevrildi. Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.